Akif Çövdərovun cinayətkar olduğunu hamı bilir. Bu adamın şəxsi hürməsi də var idi. Bu adam istədiyi adamı öldürürdü, istədiyi biznesmeni tuturdu. Bu sözləri Kanal 13-ə müsahibəsində politoloq Əli Mustafa deyib. Politoloq zamanında Akif Çövdərovun silahlı dəstəsinin artıq birbaşa dövlətin özünü təhdid etdiyini bildirib. Sözünüzün qüvvəsi tərtər hadisələri nə qədər uzun müddətli müzakirə olunur. Bəli, həmin o baş prokuror da, həmin hərbi prokuror da bu məsələlərə laqeyd yanaşdılar, görməzlikdən gəldilər, bir formada o iddiaları rədd etdilər. Amma eynində sonunda görürsünüz bir komissiya yarandı. Deməli, cəmiyyətin təpkisi, cəmiyyətin mübarizəsi öz rolunu oynadı. Ona görə də indi əlbəttə bu revanş cəhdləri olacaq. Akif Çövdərovun cinayətkar olduğunu hamı bilir. Bu adamın şəxsi hürməsi də var idi. Bu adam istədiyi adamı öldürürdü, istədiyi biznesmeni tuturdu, istədiyi adamın mülkünü yağmalayırdı. Yəni bu adam cinayətkardır. O qədər böyük cinayətkardır ki, o böyüklükdə o bandanın belə deyək, o artıq tərk silah edilməsi, zərərsizləşdirilməsi dövlət təhlükəsizliyi səviyyəsində bir məsələyə çevrilmişdi. Yəni artıq dövlətin özünü təhdid edirdi bu şayka, bu banda. Və belə bir şəraitdə hətta nazirliyi belə səhv etmirəmsə statusu yendirildi, nazirliyi ləv olundu və s. Yəni bu qədər təhlükəli bir həddə gəlib çatmışdı. Yenidən əlbəttə bunların belə cəhdlər etməsi, səhv etmirəmsə Ali Məhkəmə onun qismən tələblərini, o bəraət almaq və zəbt olunmuş, müsadirə olunmuş daha doğrusu əmlakının qaytarılması ilə bağlı iddia verir və bu tələb qismən təmin edilibdir. Əlbəttə, bu çox üzücü bir xəbərdir və həm də növbəti mübarizə üçün, növbəti mücadilə üçün bir